İllər ərzində ən böyük dəstəyi həyat yoldaşımdan görməsəydim, Allah rəhmət eləsin. Hə, yeganə dəstəyim göydə Allah olub, yerdə də Oqtay. Həmişə mən hər barədə dəstəyim olub. Yəni tək həyat yoldaşı kimi yox, elə bilmişəm elə atam, anam, nə bilim, dost. İlk növbədə biz dost olmuşuq. Sağ ol, Zaur. Dostunu itirmək daha çətindir. Xatırlayıram ki, mən Adanzaya verişimdə demişdiniz, mən bu həyatdan yaxın dostum, həyat yoldaşımdır. Hə, çünki axır fasilə elədim, axır bu rəhmətə getdi. Yəni, ili çıxmamış, çıxmadım da Efirəzada, bəlkə onu deyirsən, bir il hə, yəni işimə gücümə getdim də, universitetə getdim, dərsimi dedim, orada mən Muğam kafedrasında docentəm. Yaxşı tələbələrim var, dostlarım, yaxşı istəyənlərim var da. Yəni, biraz il keçsə də mən çox depressiyaya düşdüm, çox pis oldum ha. Həddən ziyada pis oldum. Yenə də deyirəm, qurban olum mənim 1, 2, 3, 5 belə sənət dostlarıma, hansı ki, onlarla belə sıx əlaqəm var. Elə başda mənsum olmaqla. Bəli, mənsum ondan, İbrahim, məni, vasitəsində də salamlayırıq, dəyərli xalq artistimiz. Dostlarım, ailəvi dostlarım var ki, çünki biz mənsumdan körpə vaxtdan, yaşımız az idi çox, nə bilim, 18-19 yaşımızdan. Həm bir yerdə yaşamışıq, yəni qonşu olmasaq da biraz fərq. Sonra təyyar da elə bir yerdə hamımız, sonra sən köçdün də. Yəni, biraz məni şeylədilər, çıxartdılar, şeydə, depressiyadan çıxartdılar. Danladılar, nə bilim, danışdılar. Sonra gördüm ki, hə, doğrudan elə düz eləmirəm. Buyur, Aysa. Dərd ortağım, dostum, həyat yoldaşım, Oqtayı son dəfə görə bilsəydim... Ona nə deyərdiniz? Baxın, nə qədər də Nurəddin müəllim də deyir, biz də deyirik, nə qədər də güclü görsənsə də bir qadın, bir xanım, bir ana, amma sevdiyini, dostunu, övladlarının atasını, nəvələrinin babasını adı çəkiləndə göz yaşlarını saxlaya bilmir. Biz hamımız orada mənə bir yerdə su verin. Olmuşuq həmişə. Nə deyəriz? Bəs hamı üçün su verin. Keçən dəfə biz bir yerdən, tədbirdən gəlirdik. Rəhmətə gedməmişdi onda. Nurəddinlə bir yerdə gəlirdik. Tədbirdən çıxdıq, Nurəddin gətirdi məni və. Daha Oqtay dedi ki, mən gəlirəm. Nurəddin dedi ki, qoy gəlməsin, onsuz da mən gedirəm də. Biraz kənardaydıq, haradasa, yadımdadır. Gətirdi, biz gəldik həyətə çatanda, gördük ki, Oqtay çıxıb həyətdə gözləyir. Düşdü, nə qədər Nurəddin dedi ki, düş gedək evə belə. Dedik ki, yox, o da yorğun idi da, hamımız yorğun idik. Dayandılar, nə qədər söhbət elədilər. Mən də elə bir uşaqlıq, çox sağ olacaq. Bu illərə qayıtdım. O illərə qayıtdım. Sonra mən, sən gedəndən sonra mənə deyir ki, o indi deyir ki, böyük aktyor, görkəmli aktyor. Sonra mənə deyir ki, sən heç məhtəl qaldım sənə, deyirəm niyə? Deyir, elə bil ki, evdə deyir, hər, necə uşaqlaşırsan, deyir, elə. Nurəddinlə də deyir, eləkinə deyir, şeylədir. Deyirəm, nə bilim, mən onunla bir şey ola bilmərəm, axı, siz nə, biz nə, bir yerdə, 5 il bir yerdə oxumuşuq, özdə necə oxumuşuq, nə bilim. Gözəl günləri. Bəstik hanım, mən o zaman, desin, səhv etməyəmsə, saytlardan oxumuşdum ki, Türkiyə əməliyyata getmişdim. Hə. Siz də getmişdim. Apardı, oğlu buradadır da, apardı, Moskvaya apardı. 11 içində. Hə. Oradan eyni sözü dedilər, ilk burada dedilər ki, yəni belə 15-20 gün vaxtı qalıb, inanmadıq da biz. Ona görə götürdük, qaçdı, gecə ilə qaçırdı. Vidalaşa bilməz, əvəz Moskva, orada mənlə, yox, vidalaşdıq, mən getdim. Dünya, ora gedə bildiniz onda? Getdim, Türkiyə getdim, çünki qızım, kürəkənim, mənim qudalarım orada olurlar. Danışa bildiniz? Yox, danışa bilmədim. Amma evdən gedəndə... Oturduq, söhbət elədik. Nə dedi çox sizə? Pis vəziyyətində.
İstəmirəm danışım o sözləri. Necə istəyirsiniz bəs? Necə istəyirsiniz? Allah rəhmət eləsin. Allah qanı rəhmət eləsin. Yenə də deyirəm ki, çox çətin oldu mənim üçün. Mənim üçün də, uşaqlarım üçün də çox belə, hamımız depressiyadaydıq. Bəli. Həyat yoldaşı demək asandır, amma həyatda yoldaş olmağı da hər bacarmır hər insan. O sizin həyat yoldaşınız, dostunuz olur. Mən deyirəm, o tək mənim üçün həyat yoldaşı yox. Özdəki böyük bir ziyalı ailənin oğlu idi. Filologiyenləri doktoru, profesor Nazim Axındovun oğlu idi. Şuşadandılar əslən. Nəysə. Bəs xanım, son sualımı verim. İstəməsəniz danışmaq vaxtı da. Bu cümləni tamamen devam etməyəcəm. Valla istəməzdim bu sualı verirsiniz. Mən... Heç istəmirəm. Mən hamıdan da xahiş edirəm ki, mənə belə suallar verməsinlər. Sizin xasiyyətinizi bilirik, xarakterinizi bilirik. Sadəcə olaraq bir sual istəyərəm, verim ki, sizə. Bugün qarşınızda olsa nə deyərdiniz ona? Dostunuza, həyat yoldaşınıza nə deyərdiniz? Heç deyərdim ki, məni tək qoyma.